Salam, hörmətli izləyicilərim. Bu gün də belə bir naxış toxuyuram. İstədim sizə də göstərim. Bunun da toxunması çox asan bir naxışdır. Papağa, jiletə, jaketə, nə istəsəz toxuya bilərsiniz. Bunun üçün belə bir sapı götürürəm. Sapım da 100 qramlı, 350 metrəlik sapdır. İlmələri 5-5 sayırı, 2 də artıq götürürəm. Onun üçün belə yığın milin üstə bir 15-20 ilmə baxın. 3, 4, 5, 6, 7, 8, 9, 10. 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20 ilmə yığdım. 2 də kənar ilmək üçün artıq yığdım. Düyün attım açılmasın. İndi mən rezinka toxumuram. Bu yüzden hamısını ters toxuyuram. Birinci sıradır. Birinci sıranın hamısını ters toxuyuram. Kənarda toxudum. Arxa özdən də ters üstündən yenə bir sıra ters toxuyuram. İndi düz üzdən birinci kənar ilməyi götürürəm. 3 dərs toxuyuram. 1, 2, 3 dərs toxudum. Sonra 1, 2 ilmə götürürəm. 2 ilmənin arxasından çıxartdım. Bir ilməkdə 2 ilməyinin İkisinin də içindən çıxardıram. Yenə 3 ters toxuyuram. 1, 2, 3. Yenə bu 2 ilmənin 1, 2, 2 ilmənin arxa tərəfindən götürdüm. Bir dəfə də içindən çıxardıram. Yenə 3 ters. Yenə bu 2 ilmənin arxasından 1 ilmək çıxardım. Bir də 2 ilmənin içindən çıxardım 1 ilmək. Yenə 3 ilmək. 1, 2, 3. Ters toxudum. 1, bu 2 ilmək. 2 ilməyin arxa tərəfindən çıxardım. 1 ilmək də içindən. Kənarda toxudum. İndi ters üzdən
kənar ilməyi götürdüm. Bu iki çıxardığımı ikisinin də tərs toxuyurum. O yüzden 3 ters toxumuşdum. Bu yüzden həmin ilmələri 3 düz. İndi bu yüzden 2 ters 3 düz olur. 2 ters 3 düz. İki ters, üç düz. İndi düz üzdən birinci kənarı götürürəm. Burada 3 ters var idi. 3 tersi ters toxuyuram. Bu 2 ildən 2 çıxarmışdım. Bunun birinci ilməyin yenə ters toxuyuram. Ondan sonra bir bu, bir də bu tersin biri götürürəm. İkisinin arxasından çıxardıram bir ters, bir ilmək. Sonra 2 ilməyin içindən çıxardıram. Belə. Yenə 3 ters 2 düz olur. 3 ters. Bu ilməyin biri düz ilməyin bu yandan ters toxuyuram. Buradan tersin birini götürürəm. Arxa tərəfindən 2 ilməyin götürdüm. Bir də içindən çıxardım. Yenə 3 ters. 2 bu düz ilməyin birini toxuyuram. 3 ters. Bir bu, bir də bu ters ilməyin arxa tərəfindən götürdüm. Bu 2 ilməyin içindən çıxardım. Yenə 3 ters. 1, 2, 3 ters. Bu ilməyi də ters toxudum. Arxa tərəfdən yenə tərsləri ters toxuyuram. Düzləri də düz. Kənarı götürdüm. Buradan 1, 2, 3. Birin artıq qalmışdı, onu götürdüm. İkinci sırada həmin düzəlir. 2 ters toxuyuram. 3 düz. 2 3 2 ters. 3 düz. 2 ters. Yenə 3 düz. 2 3 Bu yüzden de bunları da düz toxudum. Arxa üzdən tərslər həmişə düz, düzlər həmişə düz gedir arxa tərəfdən. Elə bil hər dəfə bu ilmənin, düz ilmənin bir tərəfini tərs toxuyuram, bu tərsi götürürəm. Bu elə bil çəpinə gedir də naxış. Əyri. Yenə buradan birincini götürdüm. Burada 1, 2, 3 olmalıdır da. Bunun bir tərəfini də götürəndə burada 3 ilmək olur. Burada 2 ilmək qalır. Bu 2 ilməyi yenə götürürəm arxasından. Bir dəfə də içindən. İndi 3 ters yenə. 2, 3. Elə bir toxuyan qədər bu tərəfdən ilməklər artır. Bu tərəfdən azalır. Yenə bir, bu ikinci tərsin arxasından götürürəm. İkidən iki oldu da artmır. Bir, iki, bunun bir tərəf düz ilməni tərs toxuyuram. Bu düz ilmənin bir dənə tərsi bu yandan, ikisinin arda arxa tərəfindən bir ilmək çıxardıram, sonra birini də içindən çıxardıram. Yenə 3 ters. 2 3 ters. Yenə bu 2 ilmənin arxa tərəfindən çıxardım. Bir dəfə də içindən. 1 2 3 Tərsi də götürdüm. Bu formada belə bir naxış alınır.
Bir dəfə də arxadan toxuyum. Kənarı götürdüm. 3 düz. 2 3. 2 ters. 2 ters. 3 düz. Üç düz, iki ters. Bir de kenar ilmek. Formada böyle bir nakış alınır. Böyle formada. Sağ olun, gelen videomda görüşene kadar.